xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bərdənin Qaradırnaq kəndində vəziyyət gərginləşdi. Haqqları olan örüş torpaqlarını tələb edən kənd sakinləri və polis arasında qarışdırma yaşandı. Hadisə zamanı 14 nəfər isə polis tərəfindən saxlanıldı. Bərdənin Qaradırnaq kəndinin 14 sakini polis tərəfindən saxlanılıb. Buna səbəb kənd sakinlərinin haqqları olan örüş torpaqlarını tələb etməsi olub. Bugün yenidən bir araya toplaşaraq örüş torpaqlarının kənd cəmaatına qaytarılmasını tələb edən sakinləri sakitləşdirmək üçün əraziyə 100-ə yaxın polis və daxili qoşunların əsgərləri cəlb olunduğu deyilir. Ərazidə çəkiliş aparmaq istəyən kənd sakinlərin isə telefonları əlindən alınıb. Suraxan rayon sakini 2-ci qrup əlil olan Ələkbər Əliyev rayon icra başçısı Əziz Əzizovun ona məxsus ticarət obyektini söktürməsindən şikayət etdi. Vətəndaş icra nümayəndələrinin tələb etdiyi məbləği ödəyə bilmədikdə isə 4 nəfərli ailə yeganə gəlir mənbəyindən məhrum oldu. Suraxan rayon sakini 2-ci qrup əlil olan Ələkbər Əliyev rayon icra başçısı Əziz Əzizovun ona məxsus ticarət obyektini söktürməsindən şikayət etdi. Şikayətçi Ələkbər Əliyev 15 il öncə 2-ci qrup əlil kimi Bakı meri Hacı Bala Abtalıbovun qəbulunda olub və ona maddi durumunun ağır olduğunu deyib. Abtalıbov isə ona hazırda söküntüyə məruz qalan obyekti hədiyə edib. Rayonda neçə icra başçısı dəyisə də heç kim kənd təsərrüfatı məhsulları satıb ailəsini dolandıran Ələkbər Əliyevə mane olmayıb. 2-ci qrup əlil olan Ələkbər Əliyev sonuncu icra başçısı Əziz Əzizovun obyekti söktürməyə çalışdığını bildirdi. Başçının onu qəbuluna çağıraraq ərazidən uzaqlaşdırdığını, elə həmin gündə dükanın ətrafındakı hasarı söktürdüyünü qeyd etdi. Vətəndaş icra nümayəndələrinin obyektin qanunsuz olduğunu deyərək, ondan dəfələrlə rüşvət istədiklərini, lakin özünün tələb olma məbləği verə bilməyəcək qədər imkansız olduğunu söylədi. Nəticədə isə tərəflər uzlaşa bilmədi. 4 nəfərlik ailə isə yeganə gəlir mənbəyindən məhrum oldu. Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Xidmətinin rəisi Əfqan Hacıyev ilə birgə Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Xidmətinin polkovniki Vəliyev Elçin Vaqifoğlu və polkovnik Quliyev Xalis Xudamurad oğlu barəsində də həbs qəti imkan tədbiri seçildi. Bugün Hərbi Məhkəmə tərəfindən Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Xidmətinin polkovniki Vəliyev Elçin Vaqifoğlu və polkovnik Quliyev Xalis Xudamuradoğlu barəsində də həbs qəti imkan tədbiri seçildi. Elçin Vəliyev Cinayət Məcəlləsinin 308-ci vəzifə səlahiyyətlərini aşma, 311.3-cü külli miqdarda rüşvət alma, Xalis Quliyev isə 312.2-ci rüşvət vermə maddəsi ilə ittiham olunur. Bakı Hərbi Məhkəməsində hər iki şəxs barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçildi. Mayın 18-dən etibarən vətəndaşların Bakı, Sumqayıt, Lənkəran, Gəncə şəhərləri və Abşeron rayonunun Respublikanın digər ərazilərinə, eləcə də bölgələrdən adı çəkilən rayon və şəhərlərə hansı hallarda gəlib getməsi qaydası müəyyənləşdi. Bununla bağlı süjetimizi izləyək. Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov 18 may 2020-ci il gecə saat 12-dən etibarən SMS icazə sisteminin ləğvindən sonra Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə vətəndaşların yaşayış yerini tərk edərək ölkənin digər rayon və şəhərlərinə hansı hallarda səfər edə biləcəklərini aydınlıq gətirdi. Hökumət sözçüsü mayın 18-dən sonra Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonuna gəlib getmək istəyən vətəndaşlara yalnız 2 halda
icazə veriləcəyini bildirdi. Yaxın qohumunun yas mərasimində iştirak etmək üçün və xüsusi ağır xəstələrin göndərişi əsasında paytaxtda və digər yerlərdə müayinə və müalicələri üçün vəfat etmiş yaxın qohumunun dəfn mərasimində iştirak etmək üçün yaşayış yerini tərk etmək istəyən vətəndaş müvafiq ölüm haqqında arayışı təqdim etməklə gedə biləcək. Bunlardan başqa xüsusi karantin rejimi dövründə ölkənin digər şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımaları qadağandır, deyə İbrahim Məmmədov vurğuladı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov da SMS icazə sisteminin ləğv olunmasından sonra vətəndaşların Bakı, Sumqayıt, Lənkəran, Gəncə şəhərləri və Abşeron rayonunda respublikanın digər ərazilərinə, eləcə də bölgələrdə adı çəkilən rayon və şəhərlərə gəliş gedişinə 2 halda icazə verilməsi qaydası ilə bağlı məlumatı təsdiqlədi. Bakı tikiş evinin 64 işçisinin koronavirusdan necə yoluxduğunun səbəbləri məlum oldu. Belə ki, koronavirusun yayılmasının müəssisədə çalışan bir xanımın həkim işləyən qızından qaynaqlandığı açıqlandı. Tibbi ərazi bölmələrinin idarə etmə birliyinin sədri Ramin Bayramlının Bakı tikiş evində 64 nəfərin koronavirusa yoluxduğunu bildirməsi ciddi müzakirələrə yol açdı. Çünki bu hadisə Azərbaycanda koronavirusun bir kollektivdə ən kütləvi yayılma hallarından biri kimi qiymətləndirilir. Virusun Bakı tikiş evində yayılmasının hansı şəraitdə baş verdiyini isə satış şöbəsinin müdiri Etibar Əzimov verdiyi açıqlamasında bildirdi. Etibar Əzimov koronavirusun yayılmasının müəssisədə çalışan bir xanımın həkim işləyən qızından qaynaqlandığını söylədi. Qeyd edək ki, koronavirusa yoluxan işçilər karantinə yerləşdirilib və hazırda fabrik işləmir. Sonda isə Etibar Əzimov müəssisənin fəaliyyətini nə zaman bərpa edəcəyini isə hələ məlum olmadığını vurğuladı. Bugün Azərbaycan Respublikasında 158 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alındı. 58 nəfər isə müalicə olunaraq sağalıb evlərinə buraxıldı. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda hazırki dövrədə ölkəmizdə 3138 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edildiyi, onlardan 1944 nəfərin müalicə olunaraq sağaldığı, 36 nəfərin isə vəfat etdiyi bildirildi. 1158 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi isə davam etdirilir. Həmin şəxslərdən 41 nəfərin vəziyyəti ağır, 52 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digər şəxslərin isə həyatı stabil olaraq qalmaqda davam edir. Qeyd edək ki, ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar olaraq 226.005 test aparılıb. Dini siyasətin reallaşdırılmasına büdcədən 10 milyon manat ayrıldı. Bu barədə isə Maliyyə Nazirliyindən məlumat verildi. Maliyyə Nazirliyindən verilən məlumatda ümumilikdə dini siyasətin reallaşdırılmasına büdcədən 10 milyon manat ayrıldığı bildirildi. 2019-cu ildə müasir Azərbaycan cəmiyyətində bərqərar olmuş yüksək tolerantlıq modelinin dövlət-din münasibətləri konsepsiyasının uğurla həyata keçirilməsi, dini icma və konfessiyaların birgə fəaliyyətinə dövlət qayğısının davamı olaraq dövlət büdcəsindən dini qurumlarla iş üzrə dövlət komitəsinə 1 milyon manat, komitənin tabeliyindəki mənəvi dəyərlərin təbliği fonduna 8,1 milyon manat, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinə isə 0,8 milyon manat vəsait ayrılıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.